Xəmyaklar, mən bir xəmyakları izləyəndə karaoke verilişində mən onları görməmişdim ki, o qədər insanın üstə dırmaşsın. Nəinki bunlar mənim üstümə dırmaşsın. Biri belimə, biri bu hissəmə. Uşa yadımdan çıxdı, hiss elirdim ki, hər şey mənim üstümə gəlir. Bilmədim artıq neynədim, oxudum, qışqırdım, neynədim bilmirəm. Mən deyərdim ki, mən heç nədən qorxan deyiləm, belə heləm. Amma sən demə, elə ilan ili olmağıma baxmayaraq mən ilandan çox qorxuram. Biri belimi sıxdı, biri ayağımı sıxdı, mən tam özümü itirdim, amma artıq bilmədim. Bir dənə elə bilirdim ki, özümü suya atacam, fisio. Onlar mənim üstümə gələcək hamısı. Yəni bu dərəcə. Ən qorxulusu elə məndəydi. Çünki Günel'də, Günel Ələkbərova'da o şüşənin içərisinə başını salmışdı. O oxuduqca ilan da kənara gedirdi, xəmyak da kənara gedirdi. Yəni o qədər də qorxmurdu da. Yəni qorxulu deyil. Bəlkə mən onda o qədər qorxmazdım. Məşhurların başına oyun açan aparıcı Azər Axşamın da maraqlı təəssüratları var. Çox maraqlı və çox çəkici bir yarışma oldu. Və maraqlı tərəfi də o idi ki, mən nə yadıma düşdü, hər dəfə onlardan müsahibə olanda və kim nəsə mən heç kimə heç nə şey, mən belə, mən belə, mən belə bura gələndə əsl özlərinin içərisində olan o mahiyyət üzə çıxır və deyirsən ki, bax budur da, yəni qorxmaq lazımdır. Yeri gələndə niyə qorxmuruq ki? Qorxuruq da, qorxanda çığırırıq da. Yəni bu heç də eyib bir şey deyil. Mən ayana açığı çox təsirləndim nəyə görə? Həqiqətən çox təhlükəli bir şeydi onun üçün. Üzündə də yazılmışdı, qorxudan qıpqırmızı idi. Yaşarın oyununda da hamı gözləyirdi, Yaşar sabun üzərində sürüşəcək, yıxılacaq. Amma sən demə, Yaşar ömür boyu elə onun üzərində gəzdiyinə görə artıq immunitet var idi bunda. Ən yaxşı tərəfi odur ki, insanda bir bazı adrenalin hissləri oyanır. Adrenalin artır, adrenalin və eyni zamanda da insan bəlkə də bir balaca bərkiyir, möhkəmlənir. Deyir, buna bax, əvvəllər, bura gəlib insanlar ki, əvvəllər mən necə qorxurdum, ilan 100 metrəmdən keçəndə mən qaçırdım, artıq indi qorxu yoxdur, deyəm, elə bu pisdir də. İndi gedərsən, gürcənin zadın yanına keçərsən, vurub elə, sən elə həmin kimi ilandan qorx. Yaxına getmə, bu səni aldatmasın. Bunlar pitonlardır. Bunlar elə də, belə deyə də, əsəbi ilanlar döyür, zəhəri yoxdur. Amma çölün düzündə birdən gürcə görüb, ay Allah, nə qəşəng gürcədir. Ona aldanma, vurub eləyər, sonra deyərsən ki, bax, orada mənə işləmədi, burada, burada. Sadəcə arzum odur, gələcəkdə elə imkanlar olsun ki, biz bu məbləği biraz qaldıra bilək və daha da geniş, daha da qəliz, daha da tamaşaçının, wow, bu nə oyundur, deyəcək oyunlar istəyərdim olsun burada ki, bu nə təfikirləşiblərə. Bax belə, sonda qalibin kim olduğunu bilmək istəyirsinizsə, 3 may saat 21:40-da karaoke-ni izləyin. Xəbər yayıldı ki, Telli Borçalının Gürcüstanda gizli saxladığı övladı var. Telli bu barədə Star Life-a açıqlama verdi. Aşıq Tellidən şok açıqlama. İnsanın damarlarda qanı coşur. Telli Borçalının hamıdan gizlətdiyi övladı var. Məsələn, məni kəndim, kəsəyim, burada yaşayan bütün insanlar, Gürcüstanlılar, ən yaxın adamlar. Məsələn, bilin, mənim Aşıq Pərimətçisinin qızlarının hamısı bilirlər ki. Aşıq toy hazırlığındadır. Niyə də toy olmadı? Hər nə görüb Star Life-ı toyuna dəvət elədi. Şəhanə, çox toy deyirdin, gəl çəkindim. Son günlər Telli Borçalı gözümüzə çox işıqlı görsənir. Yenə turaç kimisən. Ay Telli, nə gözəl bəzənmisən. Çox sağ olun, qəşək gününüz olsun. Əla da gözəldir, sən də gözəlsən. Bəli. Yəni, bu yazla bağlıdır. Yaz gələndə insanın damarlarda qanı coşur. Qaynayır, istəyir ki, çəmənli, çiçəkli olsun, qəşək gedəsən o yaşıl ağacın altında qəşək bir xəngəl yiyəsən. Hə, Telli, yaxşı arzudur. Yaşıl ağacın altında xəngəli sevgilinizlə yesəniz pis olmaz, ha? Hə, o da. Sən dəsən nəsə, məndən söz almaq istəyirsən, Şəhanəm.
Ha olsa da niyəsə ürəyini geniş elə yağınaşan əziyanı, çək sürməni xoşa gəlsin, gözə qaşan əziyanı. Olsa da heç pis olmaz. Onda lap qəşəng olar xəngəl yemək. Çox gözəl olar. Yox. Kimdir? Nə eşitmisiniz ki? Hə, Aytelli, son günlər sizin haqqınızda çox şey eşitmişik. Deyirlər ki, Gürcüstanda hamıdan gizli saxladığınız övladınız var. Hə, nə yaxşıdır, denən də onlara gəlsin Allah haqqı, elə qəşəng olar. Amma oğlan dediniz. Vallahi nə bilim, heç orasını bilmirəm, gərək olsun ki deyəm. Yo, belə şey yoxdur, elə şeylər, bilirsən, Şəhənə, bu... Bütün məşhur adamların haqqında deyirlər, ay evlənib, ay nə bilim, yəni ki, ən azından, məsələn, məni kəndim, kəsəyim, burada yaşayan bütün insanlar, Gürcüstanlılar, ən yaxın adamlar, məsələn, bilim, mənim Aşıq Pərimətçinin qızlarının hamısı bilirlər ki, məsələn, gələn, mən ümumiyyətlə qardaşımı da tanıyırlar, atam, anamı da nəsilmir, yəni, heç kimsə deyə bilməz ki, yox, telli evlənib, düzdür, belə şayələr olur, mən onu boş verirəm. Ay çap telli xanım, gəl oynayaq, gəl oynayaq sən mənim canım. Gəl ay çal əjdərəmi, balam çal dağılsın elin qəmi. Gəl ay çal əjdərəmi, balam çal dağılsın elin qəmi. Bəs bu şayəni yayan kimlərdir? Allah, yox, başa düşmədim, bəyəm havaqdan ərə getmək eyfliyə olub ki, xaxədət olub mənə bedətdir. Yox, heç vaxt, yəni, lap bir dəfə, bir ay, beş ay, bir il, iki il gizlətmək, elə şey, heç vaxt, bir də ki, olsa burada niyə gizlətmək var? Lap tutaq da ki, ərə gedib, məzəm, tutaq da ki, filan kəs ərə gedib boşanır, bu bəyəm ayıqlıq şeydir ki, axı, belə şey yoxdur. Ona görə də heç çox vaxtı, belə də ya, eşidəndə də, deyirəm, əşi, boş şeydir, danışırlar, qoy danışırlar, danışıb kiriyəcəklər, amma bir var fakt olsun. Harada sübut var, orada sükut var. Əgər bir fakt varsa, çıxartsınlar, desinlər ki, bu faktdır. Tellinin əhval ruhiyyəsindən hiss olunur ki, torbada pişik var. Ay Telli, özünüz üçün necə bir toy arzulayırsınız? Mənim ürəyimdən... Qəşəng, amma onu bilmək olmaz hələ. Bəs seçdiyiniz insanın xasiyyəti necə olmalıdır? Yəni, çox belə... Nervinli, mənim meydimi sərsin. Bəs xarici görkəmi? Hündür, enli kürək, laydı var, isvaha burunlu, isvaha ağızlı. Beli xanım, isvaha burunlu necə olur? Şirmayı bığlı, belə laydı var, şqaf boyda. Balaca da, bizdə deyilir, nə isvaha burunu var, balaca. Kiçik burunlu olsun, bu sözünüz iri burunlu kişilərə mesaj idi. Ya, valla, bilmərəm, bəlkə onların da xarakterləri yaxşıdır, onu deyə bilmərəm. Deyə bilmərəm, deyinə ki, bəyən balaca burunların xarakteri yaxşıdır, amma elə adam var ki, burunu balaca adam, yəni ona görə yox ki, deyirəm, yəni ki, vit fasonda, yəni ki, heç nə artıq olmasın da, qəşəng, belə filan, amma da qəşəng olsun, ağlı filan olmasa, amma ağlı da olsun da, yəni ki, belə, yəni mən onu görəndə bir sənətəri, eşdən ayağının tapıltısını eşitdim, gəlirəm qapının dağında, bax, belə dururam, belə. Siz heç elə duran oxşamırsınız, ha? Yox, hani, doğrudan mən elə insan, həqiqətən, belə, ciddi insan. Onlardan çox xoşum gəlir. Tellinin təsvir elədiyi kimi insan var. Qalıb bir məsələ, həmin şəxs Telliyə sənətini davam etdirməyə icazə versə, tezliklə toy olacaq. Amma sən əsas sənətə gəlməsin. Sənəti əgər sevirsə, doğrudan deyirəm, mənim sənətimi qoysa, həqiqətən, ondan razılaşsa, ola da bilər. Əgər sənətimi qoysa, mən deyirəm, Onda birinci sənə zəhm vuracağım. Şəhanə, çox toy deyirdin, gəl çəkindi buradan. Doğrudan deyirəm, birinci sənə deyəcəm. Bəlkə də... Ay Telli, cümləni tamamlamaqda çətinlik çəkirsənsə, biz tamamlayaq. Bəlkə də tezliklə toy olacaq. İnşallah deyək. Niyə də toy olmadı? Sevilən müğənni Zamiq Hüseynovla görüşüb bir balaca söhbətləşdik. Başladıq müğənninin yaradıcılıq işlərindən, gedib çıxdıq həmkarları ilə münasibətlərinə. İndi bu maraqlı reportajı sizə təqdim edirik.
Eləməyən adamlar danışır, adamı yandıran odur. O nə idi, mən ondan yaxşısını eləyərdim məsələn. Ay, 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 nə oldu bunun hamısı, ay, ay, ay. Qalmaqallardan uzaq gəzməyə çalışan Zamiq başını aşağı salıb ciddi şəkildə öz sənət işləri ilə məşğuldur. Sevilən ifaçıdan xəbərlər var. Vaxtımızın çox vaxtın musiqi ilə məşğul oluruq. Yəni, mən öz qrupumu yığıram, ZH qrupunu yığırıq, bir yerdə məşqlər eləyirik. Bir toy musiqiçiləri var, hansı ki, onlarla toya gedirik. Bir də var mini konsertlə, nəsə açılışlar filan. Yəni, tez-tez məşqlər eləyirik. Öz musiqilərimizi xarici, yaxınlarda bunları bir qeyd eləmək istəmirəm, istəyirəm ki, o hazır olsun. Ondan sonra mən danışaram, çünki nə danışıramsa sonra çıxıb deyirlər ki, biz bunu çoxdan fikirləşmişdik, biz bunu eləyirdik. Ona görə də qoy hazır olsun deyənə, hazır olandan sonra danışıram. Albomun mahnılarının üzərində işləyirik, bir neçəsi hazırdır, artıq Unudaram mahnısı radiolarda səslənir. Digər mahnılardakı tez-tez yazıram, yəni ki, işlərimiz olmadıqca, səsim də yaxşı olanda qeyb oxuyuram ki, artıq yekunlaşdıraq. İfaçı Dilucu konsert müjdəsini də verdi. Biz belə məşq edirik ki, məsələn, bir də görəsiniz ki, bir aya konsertimiz oldu, artıq hazırlıqlı olaq. Yəni, qrup şəkilində, ZH qrupu artıq hazırdır, yəni ki, hər moment konsert verə bilərik. Mənim ən böyük arzularımdan biri Heydər Əliyev adına sarayda konsert verməkdir. O da yaxın gələcəkdir, inşallah, yəqin ki, baş tutar da, yəni Allahın köməkliyinə. Zamiq, Yaşıl Teatrdakı konsertinizdən sonra həmkarlarınız arasında canlı fonoqram mübahisəsi yarandı. Bu konsertiniz də yəqin ki, mübahisəsiz ötüşməyəcək. Təəssüf ki, eləməyən adamlar eləyir onu. Biri var, konsertə olan adamlar eləsin, yəni o adama təsir eləməz, baxarsan ki, hə, bu düz danışır və yox. Çünki mənim konsertimdə olan insanlar bilirlər ki, orada 2 dənə fonoqram olub ya olmayıb. Eləməyən adamlar danışır, adamı yandıran odur. Ümumiyyətlə ki, heç nə bilməyə o konsertdən bəlkə də heç konsert haqqında fikirləşmir belə, nəyə gələmək belə fikirləşmir. Danışırlar da boş-boş. Əsas odur ki, edək, edəndən sonra kəm kəsirlərimizi bir-birimizə deyək, amma qırağda çıxıb efirdə deməyək ki, o nə idi, mən ondan yaxşısını eləyərdim məsələn. Yadımızdadır, konsertdən çıxanda maraqlı bir fikir səsləndirmişdiniz. Bir insanları ki, çox tərifləyəndə adamı qəlbini qırırlar. Qəlbinizi qıranlar könlünüzü alıbmı? İnsan uman yerdən küsur, ona görə çox dəyər verdiyin insanlar sənin qəlbini qıranda sənə çox təsir edir. Ha çıxsınlar mənim haqqımda kimsə nəsə danışsın və ya tədbirimə gəlməsin və ya nəsə. Amma adamın özününkü eləyəndə onu, təbii ki, adama təsir eləyər də, yox. Təsəvvür edin ki, sənin toyunda qardaşın toyuva gəlməyib, məsələn. Gör adama necə təsir eləyər. Dəyər verirsən, ailəndən seçmirsən, sənin artıq ən əziz adamlarındır. Məsələn, bir tədbiri və gəlməyəndə, sənə qarşı diqqətsizlik eləyəndə adamın qəlbinə dəyər. Ona görə də mən özüm eləyəm axı, yəni ki, söz verdimsə, əziz dostumdursa, dəyər verdiyim insandırsa, yəni ki, mən onun bir yerə gedirsə, mən ondan qabaq orada olaram. Amma hal-hazırda belə bir şey yoxdur. Çünki dəyər verdiyim insanların hamısı elə mənə də dəyər verirlər. Bir-birimizi dəyərləndiririk, sənətlərimizi hansı sahədə çalışmağından asıl olmayan. Hər günə çıxan zaman, yeni sabaha, nə yaxşı ki varsan yanındasan. Zamiq həmkarları ilə yaxşı münasibətdə olsa da, bir çoxları onun soyuq və məsafəli davranışından şikayətçidirlər. O insanları özüm də sevmirəm ki, məsələn, hamı ilə eyni münasibətdə olur. O insandan biraz qorxmaq lazımdır da. Baxırsan ki, hamı ilə eyni münasibətdədir. Görür, ay, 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 nə oldu bunun hamısı, ay, ay, ay. Bir insan biraz
Salam əleyküm. Ay salam əleyküm. Oo, bunlar hamısı olmalıdır da insanlarda. Bilinməlidir ki, kimlə nə qədər yaxınsan.